2016-cı ilin Azərbaycanda multikulturalizm ilə elan edilməsi ilə bağlı Prezident yanında Bilik Fondu tərəfindən bir sıra maarifləndirmə tədbirləri həyata keçirilib. Bu tədbirlərin davamı olaraq növbəti konferans bugün Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında təşkil edilib. Multikultural dəyərlər demokratik cəmiyyətin formalaşmasında və inkişafında mühüm rol oynayır. Bu sahədə musiqinin, incəsənətin rolu əvəzsizdir. Bu fikirlər Bakı Musiqi Akademiyasında, Azərbaycan musiqisində multikultural dəyərlər mövzusunda keçirilən elmi-praktik konfransda səsləndirildi. Bakı Musiqi Akademiyasının rektoru Fərhad Bədəlbəyli söylədi ki, həyatımızın bütün sahələrinə təsir edən multikulturalizm musiqimizin dərin qatlarında da özünü biruzə verir. Musiqi sahəsində təhsil alan gənclərin Azərbaycan musiqisində multikulturalizmin rolunu bilməsi vacibdir deyən Bilik Fondunun icraçı direktoru Oktay Səmədov vurguladı ki, bu tip konfransların gənclərin məlumatlandırılmasında müstəsna xidmətləri var. Konfrans musiqinin tədrisində multikultural meyllər, Azərbaycan musiqisi və multikulturalizm, musiqi elmində multikultural dəyərlər, Azərbaycan çalğı alətləri multikultural kontekstdə mövzusunda məruzələrlə davam etdi. Lalə Məmmədova, Fərhad Quliyev, Xəbərlər.